Dost insanı cənnətli də eləyə bilər, dost insanı cəhənnəmli də eləyə bilər, dost insanı abırlı da eləyə bilər, dost insanı abırsız da eləyə bilər. Yaxşı dostla oturub durursan, yavaş-yavaş görürsən ki, müəyyən həya, müəyyən o məsələlərdən abır eləmək, bunlar yaranır insanda. Bəzən də pis dostlarla oturub durursan, yavaş-yavaş o həya pərdələri yırtılır. Bir müddətdən sonra görürsən, nə dilin həyası qalıb, nə gözün həyası qalıb, nə heç nəyin iffəti qalmadı. Dostluq da ancaq bu deyil ki, elə bir-birinin yaxşı günündə yanında olsunlar. Dostluq budur ki, ondan gördüyü yaxşılığa görə əziyyəti də şirin gələ ona. Əziyyətini də çəkməyi bacara. Ancaq yaxşı gününün şəriki olmasın. Dostluq budur ki, onun elə ən çətin gününün də çətinliyinin şəriki olasan, həmdərd olasan, yanında olasan.